Salam, hər vaxtınız xeyir əziz şagirdlər. 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 113-ü açırsınız. Qeyd etmək istəyirəm ki, artıq yeni fəslə, yeni bölməyə keçmişik, həndəsi fiqurlar bölməsinə. Səhifə 112-də bu bölmədə öyrənəcəyiniz mövzular haqqında qısa məlumat veriblər. Belə ki, bu bölmədə nöqtə, düz xətt, parça, şüa, müstəvir, düz bucaqlı, üç bucaq, çox bucaqlı, sahə, perimetr və s. haqqında ətraflı məlumat toplayacaqsınız, çoxlu tapşırıq işləyəcəksiniz və mövzuları tam mənimsəyəcəksiniz. Siz indi isə səhifə 113-ü açırsınız. Bu səhifədə biz nöqtə, düz xətt, parça, şüa və müstəvi haqqında danışacağıq, öyrənəcəyik. Nöqtə nədir? Nöqtə həndəsənin ilkin anlayışlarından biridir. Nöqtənin ölçüsü yoxdur. Nöqtə latın əlifbasının böyük əliflərlə işarə olunur. Bəli, burada bir nöqtə qeyd ediblər və A nöqtəsi adlandırıblar. Latın əlifbasının böyük hərfi ilə işarə ediblər. A nöqtəsi. Aha. Bir nöqtə də biz yazaq və bu nöqtəni adlandıraq. B nöqtəsi kimi böyük hərflə işarə etdimmi? Bəli. B nöqtəsi. Bir nöqtədə qeyd edirəm. Buna da deyirəm C nöqtəsi. Yəqin ki, aydın oldu. Növbəti hissəyə keçirik. Düz xətt nədir? Sualımız budur. Düz xəttin hissəsini tarım dartılmış sim kimi təsəvvür etmək olar. Baxın, təsəvvür edin ki, düz xətt belədir, yəni tarım dartılmış sim kimidir. Düz xətt sonsuzdur. Düz xətt necədir? Sonsuzdur. Nə başlanğıcı, nə də sonu var. Baxın, bir düz xətt çəkdim. Bu düz xəttdir. Düz xətt sonsuzdur. Niyə sonsuzdur? Çünki nə başlanğıcı var, nə də bir sonu var. Və düz xətti hər iki tərəfdən istədiyimiz qədər uzada bilərik. İstədiyimiz qədər uzada bilərik. Həm sağ tərəfi uzada bilərik, həm də sol tərəfi istədiyimiz qədər uzada bilərik. Çünki düz xəttin sonu yoxdur. Nə başlanğıcı var, nə sonu. Sonsuzdur. Bunu yadınızda əzbər saxlayın. Düz xətt nöqtələrdən ibarətdir. Bəli, nöqtələrdən ibarətdir. Düz xətt bu nöqtələrdən ikisi qeyd edilməklə adlandırılır. Məsələn, düz xəttdə də bu bilirik də və düz xəttdə nöqtələrdən ibarət olduğunu da bilirik. Məsələn, bu bir nöqtə, bu da bir nöqtə və bu nöqtələri adlandıraq. A nöqtəsi, B nöqtəsi. Biz buna həm də deyəcəyik AB düz xətti. Düz xətt bu nöqtələrdən ikisi qeyd edilməklə adlandırılır. İkisini qeyd etdim və dedim ki, AB düz xətti. Fikir verirsə, AB düz xətti sonsuzdur. Uzandıqca uzanır hər iki tərəfdən. Düz xəttin nə başlanğıcı var, nə sonu var? Sonsuzdur. Və düz xətt nöqtələrdən ibarətdir. Bunu yadınızda saxlayın. Keçək növbəti hissəyə. Parça nədir? Düz xəttin iki nöqtəsi arasında qalan hissəsi parça adlanır. Düz xəttin iki nöqtəsi arasında qalan hissəsi parça adlanır. Nə deməkdir bu? Bir düz xətt çəkdim. Nöqtələri qeyd edirəm. A və B. Baxanda görürük ki, düz xəttin iki nöqtəsi, baxın, 1, 2, 2 nöqtədir də, düz xəttin iki nöqtəsi arasında qalan bu hissə ki var, bu hissə parça adlanır. Düz xəttin iki nöqtəsi arasında qalan hissə parça adlanır. Parça, parça. Həm başlanğıc var, həm son var bunda. Parça hər iki tərəfdə məhduddur. Yəni, bax, burada bitir, burada bitir. Yoxdur da, uzada bilmərik parçanı. Parça məhduddur. Hər iki tərəfdən məhduddur. Parça düz xəttin iki nöqtəsi arasında qalan hissəyə deyilir. Aha, bir düz xətt yenə çəkin, parçaları qeyd edim. Məsələn, nöqtələri qeyd edək. A nöqtəsi, B nöqtəsi, C nöqtəsi, D nöqtəsi. Baxın. A və B nöqtəsi arasında qalan bu hissə parçadır. Bu parçanın adı AB parçasıdır və yaxud BA parçasıdır. B nöqtəsi ilə C nöqtəsi arasında qalan bu hissə parçadır. Buna BC parçası və yaxud CB parçası deyə bilərik. C nöqtəsi ilə D nöqtəsi arasında qalan bu hissədə parça adlanır və CD parçası və yaxud DC parçası deyə bilərik və yaxud A nöqtəsi ilə C nöqtəsi arasında olan bu hissə də parçadır. AC parçası, iki nöqtədə A nöqtəsi, C nöqtəsi, iki nöqtədə iki nöqtə arasında qalan hissəyə parça deyirlər. AC parçası və yaxud B ilə D arasında olan bu hissə də parçadır. BD parçası və yaxud DB parçası. Yəni parça, parçanın ümumiyyətcə nə olduğunu başa düşün. Hər iki tərəfdən məhduddur və parça iki nöqtə arasında olan hissəyə deyilir. Yaxşımı? Deməli, düz xəttin iki nöqtəsi arasında olan hissəyə deyilir. Parça hər iki tərəfdən məhduddur. Düz xətti isə, baxın, sonsuzdur. Hər iki tərəfdən uzandıqca uzanır. Həm sağ tərəfə uzanır, həm də sol tərəfə uzanır. Bunu da öyrəndik. Parçanın da nə olduğunu bildik. Davam edək. Keçirik şuaya.
Şua nədir? Çox asandır. Şua başlanğıcı olub sonu olmayan düz xətt hissəsidir. Başlanğıcı olur, sonu olmur. Baxın budur. Düz xətt. Deməli şua başlanğıcı olub sonu olmayan düz xətt hissəsidir məsələn. Deməli Deməli, burada düz xətt çəkdim. Daha sonra nöqtə qoydum. A nöqtəsi, B nöqtəsi. Buna deyəcəyik A, B şuası. Niyə A, B şuası? Çünki buna baxanda görürük ki, bu şuanın başlanğıcı var, sonu yoxdur. Fikir verirsiniz, sonu yoxdur. Uzandıqca uzanacaq. Uzandıqca uzanacaq. Nə qədər istəyir uzanacaq. Yəni, şuanın başlanğıcı olur. Baxın, qeyd olunub. Sonu olmur. Sonu yoxdur. Sonu sonsuzdur. Yəni, başlanğıcı olub, sonu olmayan düz xətt hissəsinə şua deyilir. Bu şua AB şuası adlanır. AB şuası adlanır və AB şuasının başlanğıcı birinci hərf olandır. Yəni A'dır. Başlanğıc A'dır. Aydın oldu mu? Deməli şua başlanğıcı olub, sonu olmayan düz xətt hissəsidir. Bəli, başlanğıc var, son yoxdur. Uzandıqca uzanır. A nöqtəsi, baxın bu A nöqtəsi. AB şuasının, yəni bunun baxın bu AB şuasının ümumilikdə bura başlanğıcıdır. Bəli, AB şuasının başlanğıcı birinci hərfdir. Birinci yerdə duran hərfdir. Yəni A nöqtəsidir. İlk hərf şuanın başlanğıc nöqtəsini göstərir. Bəli, mən dediyimi dedi ki, ilk hərf şuanın başlanğıc nöqtəsini göstərir. Baxın, burada da qeyd olunub. A, B şuası. Mən hardan bilirəm bu şuadır? Çünki baxanda görürəm ki, başlanğıc var. Son isə nədir? Yoxdur. Uzandıqca uzanır. Baxın, zada bildim. Gördünüz. Bu nə adlanır? A, B şuası adlanır. A, B şuasının başlanğıcı ilk hərfdir. Birinci hərfdir. Yəni, A hərfidir. A nöqtəsidir. İndi isə şua haqqında da danışdıq. Bitirdik. Keçək növbəti hissəyə. Ümumiyyətlə nə öyrəndik? Bir də xatırlayaq. Nöqtə. Nöqtə öyrəndik. Nöqtənin ölçüsü yoxdur. Nöqtə böyük, deməli latin əlifbasının böyük hərflərlə işarə olunur. A nöqtəsi, B nöqtəsi, C nöqtəsi və s. Düz xətt nə idi? Düz xəttin nə başlanğıcı var, nə də sonu var. Düz xətt sonsuzdur. Düz xətti hər iki tərəfdən istədiyim kimi uzada bilərəm. Çünki düz xətt sonsuzdur. Düz xətt nöqtələrdən ibarətdir və bu nöqtələrdən ikisini qeyd etməklə düz xəttli adlandıra bilərik. Məsələn, C, D nöqtəsini qeyd etdim və bu düz xəttin adı nə oldu? C, D düz xətti. Keçdiyi parçaya. Parça nə idi? Düz xəttin iki nöqtəsi arasında qalan hissəni göstərirdi. Parça düz xəttin iki nöqtəsi arasında qalan hissəyə deyilir. Məsələn, baxanda bura görürük ki, parçadır. Niyə parçadır? Hardan bildim? Çünki baxıram ki, bu iki nöqtə arasında qalan hissə var da. Bu hissə nə olacaq? Parça olacaq. Uzanmır ki artıq? Yox. Parçadır bu. Hər iki tərəfdə məhduddur. A, B parçası və yaxud B, A parçası düz xəttin iki nöqtəsi arasında qalan hissəyə parça deyilir. Bunu da öyrəndik. Keçirik şuaya. Şua nə idi? Başlanğıcı olan, sonu olmayan. Uzandıqca uzanan, sonu olmayan düz xətt hissəsidir. Nə? Şua. Başlanğıcı olan, sonu olmayan düz xətt hissəsinə şua deyilir. Bu şuanın adı nədir? A, B şuasıdır. A, B şuasının başlanğıcı nədir? A nöqtəsidir. Yəni ilk hərfdir. A nöqtəsidir başlanğıcı. Belə. Davam edirik. Təkrar da elədik. İndi isə keçirik müstəvi haqqında danışmağa. Müstəvi nədir? Necə təsəvvür etməliyik müstəvini? Müstəvi nə sonu, nə də qalınlığı olmayan düz səhddir. Bax, bura fikir verin. Düz səhddir. Düz səhd kimi tələffüz təsvir edin onu. Şüşənin üzü, sakit göldə suyun səhdi və s. müstəvi hissə kimi təsəvvür edilə bilər. Yəni, təsəvvür edilməsi qaydasını sizə deyir ki, müstəvi deyəndə təsəvvür edin ki, şüşənin üzü var ya, şüşənin üzü. O müstəvidir, təsəvvür edin. A, demir dəqiq odur, yox. Çünki müstəvi sonsuzdur, onların amma həddi var da, izah edəcəm. Deməli, təsəvvür edin ki, şüşənin üzüdür. Təsəvvür edin ki, stolun səthidir. Yəni, stol var, yemək yersiz üzərində. Bax, onun səthidir, üzüdür. Təsəvvür edin ki, sinifdə olan növfənin səthidir. Daha sonra təsəvvür edin ki, albom dəftəri ki, yoxdur albom. Albomda vərəqlərin üzü müstəvidir. Yəni, müstəvi kimi təsəvvür etmək olar. Bunları müstəvi kimi təsəvvür etmək olar. Baxın, bu ekrandır. Hazırda mən yazı yazıram. Ekran üzərində bu yazı yazdığım deməli, düz səhddə də müstəvi kimi təsəvvür etmək olar. Yəni, müstəvi
dedikdə niyə düz səhv deyirlər? Yəni, üzərində elə bilin ki, nəsə qoya bilirsiniz, nəsə yaza bilirsiniz. O, müstəvi kimi təsəvvür etmək olar. Deməli, biz öyrəndik ki, müstəvinin nə sonu, nə də qalınlığı olmayan düz səhvdir. Niyə deyirlər nə sonu? Çünki sonsuzdur, müstəvi də sonsuzdur. Baxın, burada müstəvi çəkiblər və oxla göstəriblər, belə işarələr qoyublar. Yəni, demək istəyirlər ki, müstəvi sonsuzdur. Stol dedikdə, stolun bir həddi var da, yəni ki, stol müəyyən bir həddidə. Stol dedikdə ağlınıza konkret stol gəlir. Düzdür? Amma müstəvi dedikdə müstəvi sonsuz olur. Uzandıqca hər tərəfli uzanır. Hər tərəfli deyil. Amma bir tərəfdən uzanır, bir tərəfdən yox, elə şey yoxdur. Hər tərəfli uzanır müstəvi. Müstəvi dedikdə təsəvvür edirik stolun səhtini, gölün üzünü, şüşənin üzünü, dəftərin üzünü, bax bu ekranı. Müstəvi kimi təsəvvür edirik, amma bilirik ki, müstəvi sonsuzdur. Sonsuz olan bir şey burada nətər göstərim indi mən sizə? Sonsuzdur, amma təsəvvür etməyin yollarını deyiblər sizə. Aha, yəqin ki, aydın oldu, çünki ətraflı izah elədim. Daha sonra nə deyir? Müstəvi nöqtələrdən ibarətdir. Bəli, müstəvi nöqtələrdən ibarətdir. Şəklə də baxsaz görərsiniz ki, bir müstəvi qeyd olunub və çəkilib daha doğrusu. Və bu, deməli, şəkildə müstəvi üzərində A, B və C nöqtələri qeyd edilmişdir. Çünki müstəvi nöqtələrdən ibarətdir. Müstəvini bu nöqtələrlə adlandırmaq olar. Bu müstəvinin adı olacaq A, B, C və yaxud A, B, C müstəvisi adlandırmaq olar. Müstəvi necədir? Sonsuzdur. Müstəvi düz səhvdir. Baxın, düz səhvdir. Şüşənin üzü kimi düz, deməli, stolun üzü kimi düz səhvdir. Aydın oldu mu? Və müstəvi nöqtələrdən ibarətdir. Və müstəvi sonsuzdur. Bir də sonsuz nə idi? Düz xətt idi. Yəqin ki, yadınıza düşdü. Düz xətt də sonsuzdur, müstəvi də sonsuzdur. İndi isə davam edək, növbəti hissəyə keçək. Nə deyilir? Paralel və perpendikulyar düz xətlər. Aha, müstəvi üzərində iki müxtəlif düz xətt ya bir nöqtədə kəsişir, ya da kəsişmir. Aha, nə demək istəyir? Müstəvi üzərində, baxın, bu müstəvidə də ekranı görürsünüz. Bu müstəvidə, müstəvi üzərində iki müxtəlif düz xətt ya bir nöqtədə kəsişir, ya da kəsişmir. Başqa qayda yoxdur. Ya kəsişəcək, ya da kəsişmir. Məsələn, düz xətt çəkirəm. Müstəvi üzərində bir düz xətt, iki düz xətt çəkdim. Fikir verirsiniz, iki düz xətt çəkdim. Bu olsun A düz xətti, bu da olsun B düz xətti və A ilə B düz xətləri, bax, bu nöqtədə kəsişib. Bu nöqtədə kəsişib. Baxın, buranı oxuyacağım, sizə deyəcəm. Nə demək istədiklər? Yazıblar ki, kəsişən düz xətlərin bir ortaq nöqtəsi olur. Bu nöqtə kəsişmə nöqtəsi adlanır. Bəli, A düz xətti və B düz xəttini çəkdim. Bunlar bir nöqtədə kəsişdilər. Bir ortaq nöqtəsi olur. Ümumiyyətcə, yadınızda saxlayın. Kəsişən düz xətlərin bir ortaq nöqtəsi olur. Məsələn, buna da O nöqtəsi deyək. Deməli, kəsişmə nöqtəsi O nöqtəsidir. Müstəvi üzərində iki müxtəlif düz xətt ya bir nöqtədə, baxın, bu nöqtədə kəsişir ya da kəsişməyəcək. İndi onu kəsişməyən də deyəcəm. Deməli, başa düşdük ki, A düz xətti ilə B düz xətti O nöqtəsində kəsişdi. Bir müstəvi üzərində. Bəli. İndi isə keçirik kəsişməyən düz xətlər haqqında danışmağa. Deməli, kəsişməyən düz xətlərə paralel düz xətlər deyil. Nə deməkdir paralel düz xətlər? İndi izah eləyəcəm. Deməli, dedik ki, müstəvi üzərində iki müxtəlif düz xətt ya bir nöqtədə kəsişəcək, bunun kimi bircə nöqtədə kəsişəcək, bir ortaq nöqtəsi olacaq, ya da ki, kəsişməyəcək. Necə kəsişməyə bilər? Baxın. Düz xətt kimi çəkim. İki düz xətt eyni istiqamətdə uzanırsa, belə deyək, eyni istiqamətdə bir müstəvi üzərində iki düz xətt eyni istiqamətdə gedirsə, baxın, ikisi də eyni istiqamətdə gedir də, onda onlar kəsişməyəcək və bu cür düz xəttlərə paralel düz xəttlər deyiləcək. Bu olsun A düz xətti, bu da olsun B düz xətti. A düz xətti ilə B düz xətti paraleldir. Bir-birinə kəsişmir. Baxın, görürsünüz, kəsişmədilər ki, xeyr. Və yadınızda saxlayın, paralel işarəsi bu cür göstərilir. Yazıram A düz xətti, B düz xətti ilə paraleldir. Baxın, bu cür işarə olunur yadınızda qalsın. İndi deyə bilərsiniz ki, ümumiyyətcə bu dediyim hissəyə diqqətlə qulaq asın. Dedik ki, eyni istiqamətdə, müstəvi üzərində eyni istiqamətdə iki düz xətt uzanırsa, iki düz xətt uzanırsa onlar kəsişməyəcək. Eyni istiqamətdə. Ha, indi. Bunlar kəsişməyəndə paralel düz xəttlərdir. Bu haqda danışdıq. Məsələn, belə bir düz xətt çəkirəm. Aha. Bu çəkəcəyim düz xəttin istiqamətini bir azcıq yuxarı qaldırıram. Bir dəqiqə yuxarı qaldırım qəşəyim. Bir azcıq istiqamətini dəyişirəm. Aha. Deyirəm ki, bu düz xəttlər kəsişər ya kəsişməz? Bu düz xəttlər kəsişər. Niyə kəsişər? Çünki baxanda görürsünüz ki,
ikinci çektiğim buradadır, birinci çektiğim yuxarıdadır, düzdür, uzundur. Kesişmirlər deyirsiniz. Xeyr, kesişecek. Niye kesişir? Çünkü yadınızda saxlayın. Düz xəttlər sonsuzdur ve bunlar eyni istiqamette değil axı. Baxın, biri düz gelir, diğeri de biraz ona tərəf gelir, fikir verirsiniz. İndi bunları uzadaq, sonsuzdur da uzadaq. Baxın, sonsuzdur, uzadacağım belə. Digərini de uzadacağım. Şimdi mən səliqəsiz çektim, bir dəqiqə düzeldim. Uzatdıq ve gördünüz mü, burada kesiştiler. Deməli, müstəvi üzərində iki düz xətt ya bir nöqtədə kesişecek ya da kesişməyəcək. Əgər başqa qayda yoxdur, ya kesişecek ya kesişməyəcək. Kesişmirsə, deməli paraleldir. Baxın, burada göstərdiyimiz kimidir. Baxın, paraleldirlər bunlar. Eyni istiqamətdə uzanırlar, gördünüz mü? Bunlar paraleldir, amma biraz istiqamət dəyişirsə mütləq onlar kəsişəcəklər. Artıq kəsişən və kəsişməyən düz xətlər haqqında danışdıq. Paralel düz xətlər nədir? Bunu da öyrəndik və bildik ki, paralel düz xətlər bu cür işarə olunur. Məsələn, burada yazıblar AB düz xətti, CD düz xətti ilə paraleldir. Bəli, artıq buna baxan kimi mən başa düşməliyəm ki, AB paraleldir, CD deməkdir. Yəni bu işarənin bu işarəni görən kimi mən bilməliyəm ki, deyir ki, AB CD-yə paraleldir. İndi isə kəsişən düz xətlər haqqında bir qısa təkrar eləyək. Deməli, kəsişən düz xətlər necədir? Kəsişən düz xətlərin bir ortak nöqtəsi var. Bəli, bircə orta nöqtə, deməli, bir ortak nöqtəsi var. Yəni, həmin ortak nöqtədə düz xətlər kəsişir. Yəni, bircə dənədə başqası olmayacaq. Davam edirik. İndi isə keçirik perpendikulyar düz xətlər haqqında danışmağa. İki düz xət kəsişdikdə düz bucaq əmələ gətirirsə, bu düz xətlərə perpendikulyar düz xətlər deyilir. Məsələn, bunlar kəsişdilər də düzdür. İki düz xət çəkdim. A düz xətti, B düz xətti. Bunlar kəsişdilər və kəsişdilər nöqtə də budur. Aha. Və kəsişəndə fikir verin, bucaqlar düz bucaq deyil ki, xeyr. Bizə deyir ki, iki düz xətt kəsişdikdə düz bucaq əmələ gəlirsə, bu düz xətlərə perpendikulyar düz xətlər deyilir. Məsələn, bu bir düz xəttdir. Bu da digər düz xəttdir. Məsələn, bu olsun. Kitabda yazıldığı kimi yazaq. CD düz xətti olsun. Bu isə olsun A və B düz xətti. Fikir versək görərik ki, AB düz xətti ilə CD düz xəttinin kəsişməsi zamanı nə yaranıb? Düz bucaqlar yaranıb. Baxın, düz bucaqdır, düz bucaqdır, düz bucaqdır. Ona görə deyəcək ki, bunlar perpendikulyar düz xətlərdir. Yəni AB düz xətti CD düz xətti ilə necədir? Perpendikulyardır. Perpendikulyar işarəsi də budur. Yadınızda qalsın. Bu oldu paralel işarəsi, bu isə oldu perpendikulyar işarəsi. Mövzumuz bundan ibarətdir. Çətin deyil, asandır. Diqqətlə dinləyin. Özünüz də qaralma dəftərinizdə bir neçə dəfə çəkin pozun, öyrənin. Keçək tapşırıqlara. Birinci tapşırıq ilə başlayaq. Nədir? Fiqurları çəkin. Tapşırıq 1. Fiqurları çəkin. A. PRL müstəvisini çəkin. Müstəvinin çəkilmə qaydası. Baxın burada, yəni belə bu cür düz sət çəkəcəyik. Yəni düz bir üz çəkəcəyik, belə deyək. Aha, çəkək. Məsələn, belə bir müstəvi çəkək. Səliqəli çəkirsiniz təbii ki siz. Və bizə deyir ki, PRL müstəvisini çəkin. Biz də bilirik ki, müstəvi nöqtələrdən ibarətdir də. Məsələn, P, R və L nöqtələrini qeyd etdik. Bu olacaq nə? PRL müstəvisi və ox işarəsini nə göstərək ki, sonsuzdur. Müstəvi sonsuzdur. Bunu da qeyd edək. A-nı çəkdik. Keçək B-yə. B-də nə deyir? Deyir ki, NM, yox B, KM düz xəttini çəkin. Düz xətt. Düz xətt. Sonsuzdur. Başlanğıcı da, sonu da. Nə başlanğıcı var, nə də sonu var. Yəni ki, başlanğıcı və sonu yoxdur. Düz xətti çəkdim. Hər iki tərəfdən uzada bilərik. Bəli, sonsuzdur. Nə deyir? KM düz xətti. Nöqtələr verilib də KM. K dolsun M düz xətti. KM düz xəttini çəkdik. İndi isə keçək C bəndinə. C-də nə deyir? OP şüasını çəkin. Baxın, diqqətli olun. Şua deyir də. Şua. Şua nə idi? Tez yadıma salıram. Başlanğıcı olan, sonu olmayan düz xəttin hissəsi idi. Aha, deməli başlanğıcı olmalıdır, sonu olmamalıdır. O və P şüası deyir. OP şüası daha doğrusu. O və P.
Mən niyə birinci nöqtəyə O yazdım? Çünki O, P şüasıdır və birinci yerdə duran hərf başlanğıc nöqtəni göstərirdi. Başlanğıc nöqtə, yəni başlanğıc nöqtə O olmalıdır. Ona görə birinci nöqtəyə O deməli nöqtəsi dedik. O, P şüasını çəkdik və baxan kimi görürük ki, başlanğıc var, sonu isə yoxdur, sonsuzdur. C-ni də etdik, keçək D-yə. D-də deyir ki, NM parçasını çəkin. NM parçasını çəkin. Nə deyir? Parça deyir. Parça deyirsə, mən tez tərifi yadıma salıram. Parça necə idi? Parça hər iki tərəfdə məhdud idi. Yəni ki, hər iki tərəfdə məhduddur da, başlanğıcı da var, sonu da var. Yəni, uzanmır. Bitməlidir. Bir bitən nöqtəsi olmalıdır, bəli. Və düz xəttin iki nöqtəsi arasında olan məsafə idi, o hissə idi. Baxın, iki nöqtə arasında olan hissəyə deyirdik. İki nöqtə qeyd etdim və düz xətti çəkdik və iki nöqtəni qeyd etdik. Deməli, bu nə oldu? M parçası. Hər iki tərəfdə məhduddur, bəli, hər iki tərəfdə məhduddur və düz xəttin iki nöqtəsi arasında olan bu hissəyə nə deyilir? NM parçası deyilir. Keçirik E bəndin, amma əvvəlcə lövhəni siləcəm. Lövhəni silək, daha sonra keçək E bəndini həll edək. Aha, E-yə baxırıq. AB paraleldir CD düz xətlərinə. Aha, AB CD ilə paraleldir. Bunu çəkməliyik. AB CD ilə paralel. Paralel nə idi? Aha, eyni istiqamətdə uzanmalıydı düz xətlər və bunlar kəsişməməlidir. Həmin düz xətlər, yəni eyni istiqamətdə uzanan, bir-birinə kəsişməyən düz xətlərə nə deyirdik? Paralel düz xətlər deyirdik. Baxın, bu oldu birinci düz xət. Nə? AB düz xətti düzdür. AB düz xətti olsun. AB düz xətti olsun bu. İkinci nədir? CD düz xətti. Bu da olsun CD düz xətti. Səliqəli çəkin bir dəqiqə. Eyni istiqamətdə uzanmalıdır hər ikisi ki, paralel ola bilsin, yəni kəsişməsin. Aha, indi düz çəkdik. Və aha, indi tam düz oldu. Bu da oldu C və D nöqtəsi. İndi bizə deyir ki, CD nöqtəsini AB ilə CD nöqtəsini paralel şəkildə çəkin. Çəkdik də, paraleldir, düzdür. Kəsişməyəcək ki bunlar, xeyr. Eyni də etdik, keçirik F-ə. F-də deyir ki, LP və F, deməli, H kəsişən düz xətlərini çəkin. Kəsişən deyir. Aha, kəsişməlidir bunlar. Çəkək. LP, birinci LP düz xəttini çəkək. Məsələn, belə olsun. L və P. LP düz xətti və FH. Deməli, bunlar nə olmalıdır? Kəsişməlidir. Yəni, bir nöqtədə, o bir ortaq nöqtəsi olmalıdır bunların. Əgər kəsişirlərsə, deməli, mütləq bir ortaq nöqtələri olmalıdır. Məsələn, buradan da belə bir düz xət çəkək. Bu da olsun nə? FH. Aha, ortaq nöqtələr də budur. Burada bir ad verək, məsələn, o. Kəsişən düz xətlərini çəkdik. Keçirik sonuncuya. Növbəni silin pozanı ilə. Aha, sonuncuya keçdik ki, nə deyir? AC perpendikulyardır BD düz xətləri ilə. Deməli, biz bildik ki, perpendikulyar olması nə olmalıdır? İki düz xət kəsişdikdə düz bucaq əmələ gətirməlidir. İki düz xət kəsişdikdə düz bucaq əmələ gətirməlidir. Deməli, perpendikulyar olması mütləq düz bucaq əmələ gətirməlidir. AC düz xəttini çəkək, bu olsun A və C. İndi isə BD düz xətlərini çəkək, amma mütləq perpendikulyar olmalıdır. Olsun B və D. Və baxana da görürük ki, düz bucaq deməli əmələ gətirmişdir. Bunlar deməli iki düz xət kəsişdikdə düz bucaq əmələ gətirmişdir. Bunlara nə deyirik? Perpendikulyar düz xətlər deyirik. Deyiləni çəkdik. İndi isə keçək ikinci tapşırığa. Tapşırıq 2. Hansı fiqurların işarələnməsini qeyd edilmiş nöqtələrə görə istənilən ardıcıllıqla oxumaq olar? Hansı fiqurların işarələnməsini qeyd edilmiş nöqtələrə görə istənilən ardıcıllıqla oxumaq olar? Aha, istənilən ardıcıllıqla oxumaq. Baxın, A-ya baxırıq. A-da nə deyir? Düz xətti. Bəli, düz xətti istənilən ardıcıllıqla oxuya bilərik. Məsələn,
düz xətti çəkdim və A, B nöqtələrini qeyd etdik. Biz buna həm AB düz xətti deyə biləcəyik, həm də BA düz xətti deyəcəyik. Yəni ki, şərtdə nə deyilir? Hansı fiqurların işarələnməsini qeyd edilmiş nöqtələrə görə istənilən ardıcıllıqla oxumaq olar. Baxın, qeyd edilmiş nöqtələr A və B nöqtəsidir. AB düz xətti də deyə bilərəm buna, BA düz xətti də deyə bilərəm. Deməli, A istədiyimiz cavabdır. Keçirik B-yə. Baxın, B-yə baxanda izah edəcəm, sonra siləcəm. Yazıblar burada şuanı. Məsələn, bir şua çəkək. Bilirik ki, şuanın başlanğıcı var, amma sonu yoxdur, sonsuzdur. CD şuası olsun bu. Aha, CD şuasına baxanda görürük ki, bunun başlanğıcı var, sonu yoxdur. Biz bunu ancaq CD kimi oxuya bilərik. Niyə? Çünki başlanğıc var və başlanğıc nədir? İlk hərif başlanğıcı göstərir də, düzdür. CD-nin, CD şuasının başlanğıcı C-dir. D ola bilməz axı. Və CD, C başlanğıc şuadır və bu nədir? Sonsuzdur. Biz DC kimi oxusaq, DC kimi oxusaq nə olacaq? C-də bitəcək də. Axı biz bilirik şua sonsuz olmalıdır. Deməli B-ni istədiyimiz kimi oxuya bilmərik. Yəni şuanı çəkəndə nöqtələri istədiyimiz kimi oxuya bilmərik. Mütləq necə yazılıbsa elə C-D başlanğıcı nə göstərirsə birinci onu deməsən. C-D şuası bitdi. Keçirik C bəndinə. C-D yazıblar parçanı. Məsələn parça çəkək. 3 nöqtə qeyd edeyim, deməli düz xəttin üzərində olsun A, B və C. Fikir verin, nədir bu? Baxanda görürük ki, 2 nöqtə arasında qalan hissə parçadır. 2 nöqtə arasında qalan hissə parçadır. A, B parçası və yaxud B, A parçası deyə bilərəm. B, C parçası deyə bilərəm və yaxud C, B parçası deyə bilərəm və yaxud A, C parçası deyə bilərəm. Yəni, bunları deyə bilərəm. Parçanı da... Parçanın üzərində olan nöqtələri də nədir? Nöqtələrə görə istənilən ardıcılıqla oxumaq olar. Bəli, istənilən ardıcılıqla oxuya bilərəm. AB parçası da deyə bilərəm, BA parçası da deyə bilərəm, BC parçası da deyə bilərəm, CB parçası da deyə bilərəm. Deməli, axtardığımız cavablar A və C variantları oldu. İkinci tapşırığın izahı da bitdi. Son olaraq bu səhifədə 10 tapşırıqlarımız bitib. Sizə bir məlumat vermək istəyirəm. İndi yadıma düşdü. Deməli, biz nə öyrəndik? Düz xətt, şua və parça. Necə adlandıra bilərik? Bunlar haqqında qısa bir məlumat verim. Deməli, düz xətt çəkdim. Düz xətti iki hərflə adlandırmaq istəyirsinizsə, mütləq həmin hərflər böyüklə yazılacaq. Bunu yadda saxlayın, böyüklə yazılacaq. Məsələn, AB düz xətti. Əgər bir hərflə adlandırmaq istəyirsinizsə, bu zaman həmin hərf kiçik hərflə yazılacaq və bir dənə hərf olacaq. A düz xətti. Aydın oldu. A-nı da çox səliqəsiz yazdım. Bir dəqiqə A düz xətti. Deməli, iki hərflə qeyd edirsinizsə, mütləq həmin hərflər böyüklə yazılır. AB düz xətti. Bir hərflə qeyd edirsinizsə, həmin hərf kiçik olmalıdır. A düz xətti. Bu digərləri üçün də keçərlidir. Şua üçün də, parça üçün də keçərlidir. Məsələn, parçanı işarələyirəm. Çəkirəm daha doğrusu. A, B parçası. Bu nədir? A, B parçasıdır. Və yaxud fikir verdiniz, iki hərflə göstərdim və ikisi də böyüklə yazıldı. Və yaxud da ki, buna deyəcək A parçası. Bir hərflə göstərdim və kiçiklə yazıldı. İndi isə şua haqqında danışaq. Deməli, şuanın başlanğıcı var idi, sonu yox idi. Deməli, məsələn, bu olsun A, B şuası. Fikir verdiniz, iki hərflə göstərdim. İki hərflə göstərdiyim üçün nə oldu? Deməli, böyük hərflə yazdım və yaxud da ki, bu olsun A şuası. A şuasını da göstərdim və bir hərflə işarə etdiyim üçün həmin hərfi kiçiklə yazdım. Adlandırılmasını dedim. Bununla da mövzu izahı bitdi. Növbəti səhifələrin izahında görüşərik. Hələlik.